Ben de yasam bunu eleyebilmeyeceğim. Ve sonum seneyle değil her inece olsun. Neyini be bana? Elbette ki. Sen hiçbir şey bilmesin. Sen eğer onun seneyle değillerini bilseydin, onu üzerlerinle boğardın. Neyi bak? İlnarem, Rafik'in kömekçisiydi. Senin atananı diri diri yandıran odu. Senin atan, senin anan diri diri yananda onların sesi, feryadı her yere yayılmıştı. Ben oraya gelip çatanda onlar hele sağdılar. Bu odun alovun içerisinde yanarak feryat koparırdılar. O sesler hala da benim kulaklarımdadır. Olabilmez. O kadın adi bir kadın değil. O çok tehlikeli bir kadındı. Sen her defa onun sesini işiten de atananın feryadını işitmelisin. Onların feryatlarını. Sen her defa Elnare deyilen kadını gören de atananın nece diri diri yanıp feryat kopardığını işitmelisin. Ve sen cezasını almalısın. Ben ant içmişim. Benim aileme zarar veren her bir kesi mahvedeceğim. İnanırım. İndi inanırım. Dediğini elemeliyim ki. Çünkü sen benim dediğimi elesen peşman olmayacaksın. Neyse bir bildiğim var. Yok ama sen ben dediğimi ele. Onu da özünde görürsen ki akıda evlenebileceğiz. Yakşı. Araz, sen səhv edirsən. Düz deyirsən. Ben səhv eləmişəm. Səni sevməkdən çok büyük bir səhv eləmişəm. O niyə? Niyə siz soruşsan? Bu elədiklərinə görə. İndi peşmansan. Peşman değilim. Ama sen beni peşman edin. Şimdi çık git bu evden. Gedim. Senle buradasın. Araz. Ben geçsem. Sen beni onsuz da peşman olup geri çağıracaksan. Narahat olma. Ben bir de o səhv eləmərəm. Gedim hemen. Rədd ol. Yaxşı gedirəm. Ama rədd olmuram. Özüm öz xoşumdan gedirəm. Onsuz da sən gəlib ayaqlarıma düşəcəksən ki mən geri qayıdım. Mən buna əminim. Ayaqlarıma düşəcəksən.
təhlükəli işə girmişik. Bilirəm. Sən mən dediklərimi elə. Bax, bu işin geri dönüşü yoxdur. Sonra peşman olmayacaqsan. Axırıncı qərarımdır. Bundan sonra dediklərimin üstündə duracam. Sən mən dediyimi elə. Sonrasına qarışma. Yaxşı. Özün bilərsən. Ki sən də, atam da bizə nəsə olmağına imkan vermərsiz. Amma bundan sonra məndən heç nəyi gizlətmə. Bilirsən, qızım, bəzən elə şeylər olur ki, sizə demək olmur. Öz aramızda həll eləyirik. Mən hər şeyi başa düşəcək qədər böyümüşəm artıq. Mənə hər şey deyə bilərsən. Yaxşı, bundan sonra hər şeyi deyərəm. Deməyəcəyini bilirəm, amma yenə də sənə inanıram. Onun gözü məndə, mənim pullarımdaydı. Özü belə istəmişdi. Mən buna inanmıram. Rəşad bu qədər dəyişə bilməz. Həyatda dəyişməyəcək insanlar da dəyişə bilir. Bunun bir səbəbi olmalıdır. Səbəbi puldur, pul. Bebi, sən də pul deyirsən. Bunun başqa bir səbəbi var. Bunu mütləq öyrənəcəm. Özün bilərsən. Amma əvvəl axır, mən deyənə gələcəksən. Mənə doluyum. Bir şey də maraqlıdır. Bu vaxta qədər mən düşmənimlə üz-üzə oturmuşam. Bundan da xəbərim olmayıb. Bəs indi niyə deyirsiniz bunu mənə? Mənim də indi xəbərim olub. O səni aldadıb. Sən də eynisini onu elə. Mən neyəcəyimi bilmirəm. Mən indi sənə elə bir şey deyəcəm ki, sən onu çox asanlıqla təliyə salacaqsan. İndiyə qədər o səni özünə həyat adı ilə tanıdıb. Səni aldadıb, səndən oynayıb, indi də
Sen onu aldat. Sen onunla oyna. İndi oyun sırası sendedir, Sadık. İndi silah senin elindedir. Yaxşı. Yaxşı ki, sən gördüm. Sənə sözüm var. Səndən xeyir gəlməz, amma nəysəm. De. Gedib Sadiqə deyəcəksən ki, sən həyat yox, Leylisən. Başqa? Mən bunu heç vaxt deməyəcəm. Məcbur eləyəcəksən. Mən Sadiqi sevirəm. Necə gedim ona deyim ki, sənə yalan danışmışam. Ondan heç vaxt ayrılmayacağım. Əvvəl axır Sadiqin yaddaşı qayıdacaq. Onda sən bir dəfəli bizim həyatımızdan gedəcəksən. O gün heç vaxt görməyəcəksən. Altay, mən sağım, sən işləyəm. Altay, sən elədiyin düzgün hərəkətdir. Bu gülməli deyil, Nofər. Biz oyun oynamırıq. Nədən danışırsan sən? Nədən danışıram? Hə? Sən hələ də elədiyini başa düşmürsənsə, səhvi boynuma almırsansa, niyə nəyisə sənə başa salım? Yaxşı, sən mənim neyin ədim mənə denən, ondan sonra bir yerdə oturaq qərar verək. Mən səhv eləmişəm, ya düz eləmişəm. Mən deməyəcəm, göstərəcəm. Yaxşı, göstər. Öləli. Hə, nə olsun ki? Sənə tanış gəlməyə? Hə, tanış gəlir. Çünki o diski sənə mən göndərmişəm. Amma o diskdə mənimdə səhvim varsa, mən başa düşə bilmirəm. Səhv diskdə deyil. Səhv diskin içindəki nədir? Başa düşmədim. İndi başa salam. Altay, bu ola bilməz. Mən sana gival disk göndərmişəm. Sən yenə də yalan danışsan. Sən yorulmadın yalan danışmaqdan. Nufəl, əgər zarafat edirdinsə, daha belə zarafat eləmə, yaxşı? Nə istəyirsən?
Rəşad. Bilirəm ki, mənim haqqımda çox pis fikirləşirsən. Amma mən münasibətlərimizi düzəltmək istəyirəm. Mən istəmirəm. Rəşad. Bütün vacib işlərimi qoyub gəlmişəm. Gəl bir-birimizlə yaxşı davranaq. Onda xəyalə də xoşbəxt olar. Elə xəyaləni bədbəxt eləyən sən idin. Mən eləməmişəm. Belə alındı. Mən bunu istəmirdim. Fərqi nə də istəyirdin, istəmirdin. Əsas odur ki, elədin. Mən sübut eləyəcəm ki, hər şey yaxşı olacaq. Mən hər şeyi düzəldəcəm. İnanmıram, heç inanmağım gəlmir. Elə indi də danışdıqlarım yalandır. Özün görərsən. Eşidirəm. Vacib zəbədə var sənə. Bu günləri hamı məndən vacib danışmaq istəyir. Sən nə haqqında danışmaq istəyirsən? Elnarə haqqında. Sən haqlıydın. O qız təhlükəli qızdı. Tunar. Bundan sonra mənim üçün fərqi yoxdur. Sadəcə olaraq sənə xəbərdarlıq eləmək istəyirdim. Ehtiyatlı ol. Məncə sən özün ehtiyatlı ol. O sənin sevgilindir. Amma o məni yox, səni qaçırtmaq istəyir. Sənə işim düşüb. Mənə kömək eləyə bilərsən. Baxır nə kömək. Nə oldu, bəs söz vermişdin, həmişə kömək eləyəcəksən mənə? Nə vaxt nəyə ehtiyacım oldu, gəlim, nə oldu? Sən də ölürsən də adamın zəif yerindən vurmağa ölürsən. De görüm nə kömək. Mən bir nəfəri sevirəm. Nə olsun? Mən də bir nəfəri sevirəm. Amma mənim sevdiyim Sadiqdir. Temur, sən başa düşürsən, onun yaddaşı dala qayıtsa, mən bir də istəməyəcək, ayrılacaq məndən. Amma sən mənə kömək eləsən, hər şey yaxşı olacaq. Leyli, həyatda elə arzular var ki, tutmaq olmur. Gəl sən bu fikirdən daşın. Normal birini sev, normal. Bağışla. Mən sənə bu işdə kömək eləyə bilməyəcəm. Oh,
Buyur qazanım, buyur. Məni çəkdin dara dünya, günüm oldu qara dünya. Al mülkünü vur başına, səndən qaçın qara dünya. Al mülkünü vur başına, səndən qaçın. Mami. Murad necədir? Yaxşı deyil. Başa düşə bilmirəm, kim eləyə bilər bunu? Hələ də ağlına gəlmir, bunu kim eləyə bilər? Yox, mən nə bilim ki? Ay mənim saf qızım. Sən niyə belə olmuşsan, hə? Bir nəfərdən başqa Muradı kim döyə bilər? O bir nəfər dediyin kimdir ki? Sənin Muradla evlənməyini kim istəmirdi? Teymur? Evdəkilərin əlindən dərs oxumaq dolmur. Atam bir tərəfdən əsə işlər çevirir, anam da bir tərəfdən. Fikir vermə. Yəqin nəsə bildikləri var. Yo. Mən 100% bilirəm. Atam nəsə oyun oynayır. Ya da hansısa oyunun içindədir. Mən sən söz verirəm. Mən hər şey həlləyəcəm. Sənin də həyatın düzələcəyim həm də. Narahat olma. Bu evdə mən bir dənə sənə inanıram. Çayını hiç soyutmam. Aydan, nə olur? Mən niyə biletə çağırdım? Səndən görüşmək üçün səbəb lazımdır ki, hə? Əlbəttə yox. Altay, əslində səndən özümüz haqqında danışmaq istəyirdim. Özümüz haqqında? Mənə elə gəlir ki, sən elçiliyə böyüksüz gəldiyin üçün anam məni sənə vermədi. İndi nəyini? Məncə, sən elçiliyə qardaşımı da gətir. Yəni, onda o bizi ciddi qəbul eləyəcək. Yəni, qardaşın gəlsə, anam məni sənə verəcək. Aynən, qardaşım burada yoxdur. O gələ bilməyəcək. Nəsə, başqa şey fikirləşmək lazımdır. Qardaşım həmişə mən böyülük eləyib, arxamda durur. Məni bu günləri o gətirib çıxardı. Ömrümün axına ki, ona borcluyam. Amma mənə elə gəlir ki, o axıncı yaxşı da eləyər. Doğrudan, əminsənsə onu da gətir. Yalnız qardaşın gəlsə, anam məni sənə verəcək. Yalnız elə xoşbəxt ola bilər, Yaltay. Yox, mami, inanmıram. Yəni, Demirə çox elə bir şey eləməz. Elə inanmadığımız insanlardan bizə ziyan gəlir də. Yox, mami, sən onu tanımırsan da... Teymur o qədər də pis adam deyil. Pis adam deyil. O canidir. Sənin bacını kim qaçırtmışdı? O. Onu eləyən bunu da eləyər. Mənim sevdiyim adam bu qədər vəhşidir. Gör bir kimi sevmirsən. Bundan sonra nə desəm onu eləyəcəksən. Əgər Teymur Muradı elə döyübsə, lazım gəlsə məni döyər də, öldürər də.
O canidir. Cinayetkardı. Bunların hamısını o eliyip. O katildi. Ağılsız senden Eli. Ağılın olsaydı ben elemezdin ki. Çok sefler eledim. Ben sadıksız yaşayabilmem. Onu hayata vermeyeceğim. Geçirdim buradan, dedim gelin bir size deyim. Sağ ol. Değmez. Ülviye Hanım, sizinle bir mesele barada danışmak istiyorum. Kimin hakkında? Özüm hakkında. Eşidirim. Siz bilirsiniz ki ben ne bilirimse, yani ne bilirimse sizinle bölüştüm, yani her şeyi size dedim. He, ne olsun ki? O olsun ki benim daha gitmeye yerim yoktu. Yani? Yani icazı verin, bir müddet bu evde kalın. Bura bak. Senin istifade müddetin kurtardı. Çık git buradan. Sen öz işini bitirdin. Ha? Yok, bugün senin en hoşbaxt günündü. Benim? Niye? Ne oldu? Kardeşinin hoşbaxtı senin hoşbaxtın deme değil. Öyle değil, öyle. Onda tez yüzünü kırk, kostümünü giyin, gedirik. Ne? Kostüm? Başa düşmedim. Birincisi, hara gedirik. İkincisi, ben... Kostüm giymirəm, giymeyeceğim de. Giymeyeceğim. Üçüncüsü de, hara deyirsən gedirəm, ama bir şartla. Kostümsuz. Ama müdürüvə göre kostüm giymişin yadındadır. O benim müdürümdür. İndi mənə göre giymək istəmirsən, ha? Qanda, müdür müdürdür de. Mən de sənin kardeşim, yani... müdür kadar mənim hörmətim olmadı sənin yanında. Ömür boyu mənə... Atalıq, analıq eləmişsən. İndi mənim... gözəl günümdə
yanımda olmayacaksan. Ben bilmirəm. Sen neden üstlenin? Ne terk edin? Ben işe girmeliyim. Ben işten kovarlar. Olmaz, gidin bana. Telefonu ver, ben müdürle danışayım. İnanmıram ki o hissiz adam olsun. Deli sen sen. Ben yine ben işten kovacaklar müdürün telefonunu. Olmaz. Ne olur? Sen ara gidin. Elçi gidiyor da aydanlığı alırsan bana. Çay istiyorsan. Ha, sonmazdı. Diski vermiştim. Sen bana söz vermiştin. Ne söz vermiştim sana? Söz vermiştin ki her şey yaxşı olacak. Ha, onu demiştim ama... Nesi olub? Atam anam nesi eləyib yine? Yok. Bu defa hayat eləyib. Başa düşmedim. Bizim həyat kimi tanıdığımız
əslində həyat deyil. Sadiqin də nişanlısı deyil. Sonra? Əsl həyat sənin sevgilin Elnarədir. Sadiqin də həyat yoldaşı olub. Heç nə demək istəmirsən mənə? Sən çağırmısansa, deməli, sən nəsə demək istəyirsən. Sən məni dəqiq tanımırsan? Dəqiq. Tanımıram. Sən Ağcanın əmsi qızısan. Sən də buna inanırsan. Həyat dadın. Aydın Kazımbəylinin qızısan. Mənim həyat yoldaşım. Bizim uşağımız olmasa da biz həmişə bir yerdə olmuşuq. Sən mənim həyatımsan. Bundan sonra sənin yaddaşında bir şey qalacaq. O da bizim xoşbəxtliyimiz. Sən sevdiyimi niyə başa düşmürsən? Deyir, vacib işlərim var. Altay, mənim də anam deyirsə qızı vermirəm, demək ki, qızı verməyəcək. Xəyalə bizi açıq-aşkar, mədəni surətdə qovdu. Tunar? Həyat. O həyat zibili var, onu ancaq mənim əlimlə püskünə qoya bilərsiniz. Çəkilmək Altaya. Özüm də Kamandar əmin haqqında biraz danışarsan. Bütün bunları mənə eləyəcək qədər anam neyinib ki sənə? Anam mənim atamı sevib.